Çay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. İç bizdən üfləyə, üfləyə, süfrəmizə çay gəlsin çay. Çayın dadı gözəl, özü adı gözəl. Elçi gələndə qapına, ona şirin çay verir. Yansan sevginin adına, xoşbəxtliyə hay verir. Tezdev Sərval Meloğlu, Daşdadik kənd sakiniyəm, Daşdadikdə yaşayıram. Uşaqlıqdan nəsə təbiətə həvasım çox olub. Bununla əlaqədar olaraq Ekologiya Təbii Sərvətlər Nazirinə ərzənə müraciət elədim. Çox sağ olsunlar, məni Yeğir vəzifəsinə, Meşəbəy vəzifəsinə götürdülər. 22 il təbiətdə meşə gözətçinin Meşəbəyi vəzifəsində işlədim. Meşələri
demək olar ki, ərazimi 5 barmaq kimi tanıyırım. Bu yerin ən yaxşı yer olduğuna görə beynimə girdi ki, yəni burada yaxşı turistlər gələ bilər, yaxşı istirahat yerləri var, şərait qurmaq olar. O nəyətlə fikirləşdim ki, bura səyyari çayxana açım. Nəhayət 2-3 dənə miz qurub səyyari xalqa, gələn turistlərə xidmət etdim. Gördüm ki, tələbat çoxdur, ona görə biraz mizlərin sayını artırdım. Gələn qonaqlar da bizdən razı gedirlər, lazımi xidmətləri göstəririk. Hər cür şərait burada qurmuşam öz zəhmətimlə. Piknik yerləri, oturacaqlar, istirahat, namaz qılan yer, oturan, bardaş qurub oturan stolları düzəltmişəm. Xidmət edirəm, hər cür lazım xidmət edirəm. Ona görə də bura məqsəd bildim. Bütün gələn turistlər, qonaqlardan bizdən razı gedirlər. Lənkəranın ən gözəl dilbər güşəsi olan Xambulan Dərya çayı, Xambulan yolu üstündə, yəni Arku deyilən yerdə zirvə çay evimiz yerləşir. Qonaqlar gəlib Arkudan zirvə çay evinə dönüb istirahat edə bilərlər. Burada hər şey təbiidir. Uşaqlar üçün əyləncələr, yerləncək, voleybol meydançası, basketbol, uşaq yerləncəyi, beşiklər, təbii olaraq qurmuşam. Şükür Allah, gələn qonaqlar da, turistlər də bizdən razı gedirlər. Yeri Lənkəran çayından istifadə edirik, yeri limodan, özümüz nabat bişirib veririk. Hər şey təbiidir. Zirvə çay evimizdə əsasən ailəvi istirahat etmək üçün böyük şəraitlər var. Yəni ki, ailəvi nəvələri ilə, uşaqları ilə, ailələri ilə gəlirlər. Biz də onlara lazımi xidmət göstəririk. Yəni ki, mangalından, şişindən, tarılkasından veririk. Onlar da ondan istifadə edirlər, bərələnirlər. Zirvə çay evimizdə biz əsasən ailəvi, yəni yoldaşımla, nəvələrimlə birgə xidmət göstəririk. Yoldaşım əsasən təmizlik işlərinə, qablarının da təmizlik işlərinə, nəvəm də onlara köməkli edib, çay paylamağa bir yerdə əl-ələ verib, gələn qonaqları yola veririk, xidmət göstəririk. Xambulan dərəcəsində tök axan su çayxanamızın ətrafından keçir, gələn qonaqlar da onun sərinliyindən bəhrələnə bilirlər. Gördüyünüz kimi, gələn qonaqların maşınları üçün qəşəng şərait qurmuşuq, maşınları kənarda saxlayıb, özləri rahat istirahat edə bilirlər. Xoş gördük. Salam, xoş gördük. Biz Bakı şəhərindən gəlmişik, Sabunçu rayonundan, Lənkəran rayonunun Daşatürk kəndinə. Bəli. Gözəl. Sağ olsun, qulluq edirlər. O istir bu Aqsaqqal Sir xanım. Hər şeyinə razıyıq. Canla, başla bizə gözəl qulluq elədilər. Razılığımızı bildiririk. Allah razı olsun. Hamısından. Balacasına tutmuş, Aqsaqqalla Ağbircəyinə qədər. Всем привет, я Мусаева Гюлю. Мы приехали отдыхать в район Лянкяран. Место называется Зирве. И здесь чай Хамбулах. Здесь отдыхаем, здесь очень хорошо. Свежий воздух. Всем советую приезжать и отдыхать. Арзум будет, что бюджетная кадр, гелан гоналлара не хидмет гестермишися, бундан сурет, бундан да юсе сайлер хидмет гестермая хазрей. Və gələn qonaqları zirvə çayında gözləyirəm. Çox sağ olun.